Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlarım, qardaşlarım, sizlərin maddi dəstəklə xeyriyyə işlərimiz davam edir. Biz bu günlərim sizlərə birinci çəkilişimizi çəkirik. Çəkilişimiz 21-ci evimizdəndir, Maniyah Halanın evindən. Burada gedən işlərimizi çəkirik, göstəririk. Sizlərdən də xahiş edirik ki, sizdə bu çəkilən çəkilişə, bu insanlarımızın, qardaşlarımızın, bacılarımızın bu çətin gündə öz boğazlarından kəsib bu xeyirxalq işlərə göndərilən yardımlar ki var, onları gəlin dəyərləndirək. İnşallah Allah öz qatında, Allah öz dərgahında bunu onsuz da yüksək qiymətləndirir. Siz insanlar da gəlin, inşallah ki hər birimiz dua edəyin ki Allah bu qardaşlarımızı var eləsin. Mən istərdim hesabımıza gələn ən son yardımlarımızı səsləndirəm. O yardımlar ki, əziz dostlar, yəni hələ də dəftərə işləməyib, hələ WhatsApp-dadır. Qeyd edəcəm, hər kəs bilsin, hər kəs görsün ki, Elşən Mustafayev kanalını 5 ildir ayaqda saxlayan, ayaqda saxlayan kimlərdir? Bax, adlarını çəkdiyim bu insanlar ki var, əziz dostlar, 5 ildə milyon manatlarla yardımı edənlərimizdir. Bax, validi, bax, bunların hər biri, adlarını çəkdiyim insanların hər biri hər dəfə yardım edəndə 20.000 rubl, 30.000 rubl, 40.000 rubl, hətta eləsi olub ki, inanın 2.000 Azərbaycan manatına qədər yardım edibdir. Amma bugün iqtisadi böhran hər kəsə təsir edir, bilirsiniz, bu qardaşlara da təsir edir. Amma yenə də bu qardaşlar, əziz dostlar, son manatını yenə bizlə yarı bölür. Bizlə yarı bölür, çünki bunlar, bu qardaşlar hər biri Allaha yaxın mömin qardaşlardır, möminə bacılardır. Bunlar bilir ki, Allah üçün ediləni Allah əvəzini verir inşallah. Gəlin, görək, bu igidlərimiz kimlərdir? Min rubl, Naxçıvanlı qardaş yolladı, Şöhrət qardaşım. Naxçıvanlı qardaşımız min rubl Şöhrət qardaş üçün yollayıb müalicəsinə. 8 manat Maniyah Halanın evinə şurup aldım. Maniyah Halanın evinə 8 manatlıq şurup almışıq. 100 manat Elgün Nihadın evindən. 100 manat Nihadın evindən Elgünə vermişik. 2000 rubl Belarusiyadan qardaş yolladı. 2000 rubl, əziz dostlar, Belarusiyadan qardaşımız yolladı. Maniyah Hala ilə qav qaşıq almaq üçün, ay tövbə, yadımızdan çıxıb, bayaqlarım səslərə qulaq asanda dedim, bax o, eh, yaddan çıxıbdı. İnşallah sabahlarım alıb gətirəcəm. Gözəl qardaş, Allah sənin ürəyinə görə versin. Hər şeyə diqqət yetirsən, dəyərli qardaş. 1000 rubl Surqutdan Ramiz qardaş yolladı, Maniyah Halanın evinə. 1000 rubl Surqut şəhərindən Ramiz qardaşımız Maniyah Halanın evinə yolluyub. 500 rubl Tərtərli həkim qardaş yolladı. 500 rubl Tərtərli həkim qardaş yollayıb Aynura xanımın ailəsi üçün. 5 manat Şamaxıdan Royal Usta yolladı. 5 manat Şamaxıdan Royal Ustamız yollayıb Aynura xanımın ailəsi üçün. 500 rubl Padoliskidən Ağzıbədəli qardaş yollayıb. 500 rubl Padoliskidən Ağzıbədəli qardaş yollayıb Aynura xanımın ailəsinə. 1500 rubl Moskva şəhərindən Məzahir qardaş yolladı Aynura. 1500 rubl Moskva şəhərindən Məzahir qardaşımız yollayıb Aynura xanımın ailəsinə. Sağ ol Məzahir qardaşım. 2000 rubl Hacıqabullu qardaş yollayıb. 2000 rubl Hacıqabullu qardaşım yollayıb. Sağ ol Hacıqabullu qardaşım. Allah sizləri var eləsin. 50 manat Mirhəsən balamızdan yollandı. 50 manat Mirhəsən balamızın adından göndərilibdi. Yəni bunlar Aynura xanımın ailəsinə gələn yardımlardır. Var olsunlar. 500 rubl Gədəbəyli Alim qardaş yolladı. Gədəbəyli Alim qardaşımız da 500 rubl yollayıb Aynura xanımın ailəsinə. 1000 rubl Masallı Elvin qardaş yolladı. Masallı Elvin 1000 rubl göndərib Aynura xanımın ailəsinə. 10 manat Kamran qardaş yolladı. 10 manat Kamran qardaşımız yollayıb Aynura xanımın ailəsinə. 50 manat Bakı şəhərindən Ağdam sakini. 50 manat dəyərli qiymətli qardaşımız, mübariz qardaşımız Ağdam sakini yollayıbdı Aynura xanımın ailəsinə. 5 manat Masallı Kamal qardaşımız yollayıbdı Aynura xanımın ailəsinə. 2000 rubl Ordubad rayonunun Dəsnə kəndindən qardaş və bacı hərəsi 1000 rubl olmaqla göndərmişdi. 1500 rubl əziz dostlar, adını çəkilməsini istəməyən əmimiz ki var, Norinski şəhərində yaşayır, kanalımıza təxminən bir aydır yardımlar edir. Allah canın sağ, ömrün uzun eləsin. Bu dəfə də 1500 rubl yollayıb, yəni əmi göndərəndə deyir, kimə məsləhətdir, kimə ehtiyacdır, Allah yolunda yaz, ver. Mən də yazmışam Aynura xanımın ailəsinə. 57 manat Ağa İnşahatdan tikinti materialı götürmüşük Maniyah Halanın evinə. 500 rubl bir Allah bəndəsi yollayıb Aynura xanımın ailəsi üçün. 500 rubl Yevlax sakini Biryansk şəhərində yaşayan Əhliman əmi yollamışdı Aynura xanımın ailəsinə. 10 manat Allah verdi qardaş yolladı.
10 manat Allah verdi kardeşimiz yollayıbdı Aynura xanımın ailəsinə. 1000 rubl güllü ananın adından kardeş yollayıb Aynura xanımın ailəsinə. 500 rubl Gəncəli Röşən əmi yollayıbdı Aynura xanımın ailəsinə. 500 rubl Bərdəli Rəşət kardeş Manya xalanın evinə yollayıb. Ağzəbəddən Ruslanın dostu Moskva şəhərindən Aynura xanımın ailəsinə yollayıb. 500 rubl Ağzəbədi ibadət kardeş da Aynura xanımın ailəsinə 500 rubl yollayıb. 3000 rubl Gürcüstanın Muğanlı kəndindən kardeşimiz yollayıbdı Aynura xanımın ailəsinə. 500 rubl San Petersburg şəhərindən Ağzəbədi sakini Nəzrin balamızın adından Aynura xanımın ailəsinə göndərilib. 10 manat Əli balamızın adından əziz dostlar Cəmal kardeşe göndərilib, yəni qəza törədən kardeşimize kömək məqsədilə 500 rubl tərtərdə həkim kardeş, mehman kardeşe ala inşaatda işləyən fəhlə üçün göndərib. 1000 rubl Serov şəhərindən Cəllabat Elman kardeşe yolladı Cəmal kardeş. Deməli Serov şəhərindən Cəllabat Elman kardeşimiz Cəmal kardeşe, yəni qəza törədən kardeşe kömək məqsədilə göndərib. 5 manat qızıl barmaq Elgün ustamız Farosun Nayvanamızın oğlu mehman kardeşe ağa inşaatda işleyen mehman kardeşin hayat yoldaşına kömək məqsədi Mahir yolladı Mahir kardeş. 3000 rubl Orbatlı kardeş. 3000 rubl əziz dostlar Sədərəhli kardeşimiz yollayıbdı Aynura xanımın ailəsinə var ol dadaş Allah köməyin olsun. 1000 rubl İlqar Əmraslanov yolladı. 1000 rubl İlqar Əmraslanov sağ olsun yollayıbdı Aynura xanımın ailəsi üçün. 500 rubl Bərdəli Rəşad kardeşimiz yollayıbdı. Mehman kardeşin, Mahir kardeşin ailəsinə, əziz dostlar. 500 rubl Allah bəndəsi yolladı Mahir kardeşin. 500 rubl bir Allah bəndəsi yolladı Mahir kardeşin ailəsinə. 2000 rubl Xəyala xanım yolladı. 2000 rubl əziz dostlar Xəyala xanımın adından atası yollayıbdı Aynura xanımın ailəsi üçün. 1000 rubl Şəmkirli Tural kardeşi yolladı Aynura. 1000 rubl Şəmkirli Tural kardeşimiz, dəyərli qiymətli kardeşimiz yollayıbdı Aynura xanımın ailəsi üçün. 20 manat dənizçi kardeşi yolladı. 20 manat əziz dostlar, dənizçi kardeşimiz, yəni dənizdə çalışan kardeşimiz yollayıbdı. Sakit kardeş, sakit. Hə. Dənizçi kardeş sənə 20 manat göndərir, yazacağım dəftərə. Allah sağ olsun. Hə. Amin inşallah. Bizim bilirsiniz, ilahiyyəmizə 2 dənizdən yardım edən var, bir havadan, yəni pilot kardeşimiz. Və dənizdən Rusiya sularında, dünya sularında deyərdim, dünya sularında, dünya okeanlarında daimi hərəkətdə olan Astara rayonunun Maşxan kənd sakini Rızayev Ayaz qardaşımız birisiniz həmişə layihəmizə yardım edir. Bu bizi çox sevindirirdi. Bu dənizçi qardaşımız da yəni Azərbaycandan bizə yəni dənizlərdən Xəzər dənizindən işləyir, çalışır, yardım edir. Allah sevinci dolu eləsin və Allah sizləri qorusun deyirəm inşallah. 2 manat Lənkəranlı Fərhad qardaş yollayıb. Mehman Mahir kardeşimize aziz dostlar 500 rubl Gürcüstanlı Niyazi kardeşimiz yollayıbdı Cəmal kardeşe 500 rubl Cəllabatlı Daşqın kardeşimiz yollayıbdı Cəmal kardeşe 10 manat Bakı şəhərindən Asəf kardeş yollayıbdı Mahir kardeşin ailəsinə. Deməli Ayda xala özünə, Ayda xala gəl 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 isti isti. Məni isti isti tutdun, tutdun, tutmadınız. Qəndə çaya verərsiz. Aqsulu Elman qardaş yollayıb Ayda xala. Yəni bunu elə bir qəndə çayadını burada. Görürsən Aqsulu Elman deyir ki, Ayda xala mənim şəxsi özümün fanatımdır 1, 2, 3, 4, 5 Yax Ayda xala Cibimə kim pul götürüb mənim Səhər-səhər 9 manatım var idi Mən götürmüşəm Ayda xala evdən cibimə giribdilər qadanalım Səhər-səhər saymışam əlimlə 208 dolar pulu idi 9 manat 5-ini oradan 4-ünü götürdülər ev yox qaldı Qaldı onsuz siz şey qavqaşıq alıb gətirəcəm Qavqaşıq alacağım 2000 rubulluq 2000 rubulluq Belarusiyadan qardaş göndərib boşqabdır, buluddur, çəngəldir elə görməsə
Ayda halanı 9 manatına koyup start getireceğim. Yok, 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 yok. Bak yaxşı olar. Ben tələsmem, ben bir dənə hesabatımı qurtarım qadana. 5 il qulaq sulu Elman qardaşın. Ayda xala, Elman qardaşın göndərdi pulu da. Əgər olar ki, məsələn 35 manatlıq eləməz, 40 manat, 42 manat eləyər. Onlarda mən bilirsən ki, biraz bol əliyəm, çayını alacağam, çaydan alacağam, qətdən alacağam. Burada zulüm çəkirsiz. Gün səhərdə çaydanımız var, olmayan şey. Hə, oldu, oldu. Yazarsan deyərsən. Tamam, tamam. 500 rubl. Mehman kardeşe 500 rubl Elşan kardeşim yolluyuf. 500 rubl Kerem Boylu əmi yolladı Aynur Xanımın ailesine. Kerem Boylu əmimiz 500 rubl Aynur Xanımın ailesine yolluyuf. 1000 rubl Əşrəfov Kamilin adından Manya xalanın evine. 1000 rubl Əşrəfov Kamilin adından Manya xalanın evine. Maşallah gör yardım ne kadarsa Ruslar 10 dəqiqədə deyib qutaraq bilmirik. Allah bərəkət versin. Qoy bu haqda İlham əmi yazsın. İlham əmi bugün bax kanalımız haqqında bir geniş sizdən bir xahiş edirəm. Bir geniş şəkildə bir rəy bölümündə bir rəy yazasınız. Bax bu çətin gündə adımız çəkdiyim insanlar ki var yanımızda dayanıbdılar. Bax maşallah olsun bir gün ərzində, gün ərzində gələn yardımlardır bu hörmətli izləyicilər. Gün ərzində gələn yardımlardır. Bu adlarını çəkdiyim qoy İlham əmi dua eləsin. İnşallah bir uzun rəy yazarsan əmican. Bir duanızı eşidərik o qardaşlardan birgə. 187 manat Salih İnşahat'dan Manya xalanın evine material götürdük. Bu en son bir gün ərzində gələn yardımlarımız idi və həm də xərclənən pullar idi ki bunun hesabatını verdim. Ona görə xərclənən pulları da burada səsləndirirəm ki, əziz dostlar, dəftər qarşımda deyəndə ki Manya xalanın evine 80 manat falan şey alıb, 130 manat falan şey alıbdı. Bəlkə də kimdəsə bir şübhə yaranar ki, hardan alındı, bu nə tər alındı, ona görə bax bu aralarda deyirəm ki, hamının yaddaşında olsun. Bax bu günlərə 187 manatı el gün nə alıbdı, onu denən tamaşaçı da bir. Paduq alınıb, Lisralt alınıb, Peva Kley alınıb, Patagonik alınıb, Maya Katmasın dəmirlər alınıb. Ay, sağ ol, sənin verənə şükür. Sonra deyə köşə alınıb, bax oradadır. Hə, faktura səndədir, hə? Bir dənə göstərək, əziz dostlar, yəni bax. Demək istəyirdim odur ki, birdən tamaşaçılarımız hisslənir ki, danışığa çox üstünlük verirsiniz. Bax, bunun hər biri bizə lazımdır. Bax, görürsünüz əziz dostlar. 100 aşağıda yazılır, aşağıda. 187 manat. 180 yol pullu, mol pullu. 187 manat. Yəni bunları biz hesabatda əziz dostlar ekrana qoymuruq. Yəni orada deyir, kimsə fikirləşər ki, bu 187 hardan çıxdı ortaya. Bax, bunların hamısı hər aldıqsan burada deyilir, səsləndirilir inşallah. Ayda xala, buyur. Qısa olaraq duanı elə. Manya xala, manya xala. Qısa duanı elə, güzə çayınız için durun işə başlayın. Mən o izləyicilərimizin hamısını, bacı qardaşlarımı, analarımızı salamlayıram. Hər sabahları xeyirə açılsın, hər günləri xeyirə olsun. Xeyir olsun, Allah başlarından töksün, Allah razı olsun, Allah qorusun onları, Allah qazaşların bol eləsin, Allah canların sağ eləsin, sağ candan qazaşların yesinlər. Ailəli ki, hamısı bir yerdə hər sabahları xeyirə açılsın, yolları uğurlu olsun həmişə, Allah köməkləri olsun, elədiklərinin min əvəzini Allah onlara versin, ürəyindən keçən arzuların hamısını Allah yerinə getirsin. Sağ olsunlar. Adı nədir? Ramil. Kim? Ramil. Ramil. Əziz dostlar, yoldaşınız nə idi? Sevinç. Sevinç xanımın qardaşıdır. Bu günlərim ustalarımıza qəşəng kotlet gətirib. İstəyirsiniz çəkin, deyim. Yo, ehtiyacdır. Evet, yaxşı oxuyur ha. Bizi görəndə oxumur ha. Niyə oxumur ki? Böyük aləm üçün oxuyacaq da. Oxuyur. Və birini oxu sənə verənə şükür. Onda kameranın ustan. Hə, birini oxuyacaq. Gəl gəl otur gəl. Sən laq ondan imkan verəcək. Yox, dayandıraq da 5 dəqiqə. Bir dənə Muhammad qulaq asarıq. 5 dəqiqə dayandırarıq. Hə. Ya Allah. Sən bir dəniz alaydın. Mən şəhri bir bənövşən. Sən günəşə baxaydın. Mən də sənə həmişə sən bir dəniz olaydın. Mən şəhri bir bənövşə sən günəşə baxaydın. Mən də sənə həmişə ayna olaydı sevgilim. Bax beləcə qalaydın. Bax beləcə qalaydın. Yüzür məni tənhalıq, təkcə mənim olaydın, təkcə mənim olaydın.
Çok sağ ol. Güzel, güzel. Askeriye getir de. İnşallah. Sakin gözünü yakışır. Musiqili bir nesil sökeceğim sen. Yani çok esas olsun. Askeriye koylarda da okuyor. Geçe, geçe. Şimdi gel, inşallah Elgin Usman okuyacak. Kanan, bu takla çıp kırılmasın. Boş takla çıp kırılmasın. Lazım olur yeter yergin suvağa. Minge çevirme. Az da alınacak. Rak, on koduna melli hüku gelmesin. Boş. İçeride vaziyet yeterdi. İçeride gelin bakın da. Ay maşallah. Olsun. Geçin, rahatlı. Hayır, çalışır mısın şimdi? Buyursun, sorun. Buranın sorun ve sorun. Havalı olur mu aynı tadını? Buranın sorun ve sorun. Havalı olur mu aynı tadını? Buranın sorun ve sorun. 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 Birinci bunu dağıttı, sonra üstü. Sonra da kertte de böyle, bunu buranı dolduracak da. Evet, düştü. Düştü, tuttu. Bir ayda kadar da diyor ki, çölde geleni görmeyelim. Ay ayda kadar. Bunu bir yere eğilirse kadınım değil mi? Çölden geleni görsün. Diyelim ki, ben öyle bilirdim ki, öyle koç çekilişte diyeyim. Elə bilirdim ki, bu patoloq bir üç günə vururlar, amma sağ olsun bizim ustalarımız onu bir günə vururlar. Dünən vururlar, hə. Bircə günə vururlar, Allah qulların köməyinə çatsın, əlləri qolları ağrımasın, Allah sağlıq versin canlarına. Bizə kömək eləyənlərlə Allah başından görsün, Allah ruzi bərəkətlərin artırsın. Allah köməklərinə çatsın, doğuncaq balaların Allah doğuncaq versin hamısına. Sağ canından qazaşların yesinlər. Təşəkkür. Ey ay sakit. Elə bir pedagoglik yesiz alın. Yes, beləyiniz. Yeni az bir də götürürəm yaxşıdır. Ay eriş, bu pedagoglik elə bir belə yesin almışsan. Ha? Elə? Elə. Bir vursa olsun. O bir evlərdə pəncərənin altına bir 2 milli, 3 milli girilir, ona görə deyirəm. Mətbəğin təzəndən gəldi, siz bax. Hə, ona girir bu da, gəl bax. Yox, gördüm, amma elə bir. Muhazın evində bir az da çox girir. Muhazın evinin pəncərəsindən bu cür dövdə, bu standart divardır. 10 santisi vaxtlarım, olacaq deyil. Hə, qalın, ay yaşa, hə. Az salacağım da, çox salacağım. Bildim, biraz girdi, bəstə qədər. Hə, bildim, bildim, bildim. Deməli, sabah qalın var. Bir olacaq, hə. Yes, mən sənə baxacaq. Qadagollu qəsrində həmən ölçüdür. Hə, limanın qabağından kəs qoyacağım. Sabah qalın olduğuna görə, başa tutur, sən başa tutur. Haydi, qalın, çalışıyım, götürüm, deyək ki, mətlə təhərcə alasın ona. Ondan da kəsəcəm, 5 sant. Mən hazırlayım, qoyacağım, batırsın qarpış. Fotoğrafımız da çalışırdı, bax. Gördük, bəkək tutmuyor da göyləyəcəkdir sən. Hə, yolda. Yaxşısı bu idi. Yaxşısı da eyni qiymət idi, eyni qiymət idi. 9 manatdan verdi. Bir yaxşıqlar o qəfələ, havalanmaqda yalardı. Hə, biz bürənlərin, bürən yoxdur, 2-3 nəfərdən qovar. İzləyicimiz yazmış ki, Taldora niyə Alçıban vurmadı? Zərz dostlar, mən də elə fikirləşirdim, amma Ergin usta bildirdi ki, hamam, səhətli hamam qapısı açılanda o içərinin istər buğu vurur yuxarı açılana, o da ziyandır. Elə əslində ondan ucuz başa gəlir. Ucuzdur ondan da əlavə, həm də üstünlüyü çoxdur. Yəni Alçıbana nisbətdə bunun dözümlülüyü çoxdur. Elə bilsəydə belə bir köy taxta eləyərdi, ondan ucuz başa gəlir. Aboy vurma, şpaklokka vurma, padagonikləri çəkmə, hamısını bir dəvə taxta elədi, lakladın çıxdı getdi, ömürlük. Hə, nə qədər silirsən sil.
Valla. Hamamın içi hazırdır. Evet, hamamda az dostlar yarıya kadar metla kafe olacak, yarıya kadar. Hayda hala özü deyir ki yarıya kadar olsa bəsdir. Gözde deyil işler bilinir ya. Bak, əlavə əziyyətlər dostlar. Baxın. Bak bir dənə sıvaq ustasını. Sağ ol, bana. Aydın oldu. Nana kurdu. Bana deyir ki, buranın kulaşı istifade edeyim. Ben ne oldu ya, deyir bana, kulaşı kızdıra bilmeyi deyir. Ben bir günü şey yapsa da kalmıyorum. Ay hala, başa düşürüm, bu ikinizi bir defendik deyin size. Fikrimiz bak budur. Ben deyirim ki, yeni şey. İndiyana deyirim. Daha deyirdim buranı kızdıra bilmeyi deyir. Ben demem. Yoğun yakışılır. Ben deyirim ki. Ne oluyor? Hava istiyor ona göre yapıyorsun. Geniş yeri yakışılır ki, nefes alasın. O boyda geniş. Problem geldi, burada bir tane su çekip, bir tane korkak var. Çıkar gider. Problem şey değil onun senin. Selona gaz da var. Yerler kona yok. Zaman her yere bir kona şimdi kafe kafe deyirler. Kim deyir onu? Ben de dedim ya şuna deyin de yani. Hala yürü bak yavaş yavaş. Ne? Bak beyahtan lan ayrı söz deyirsiniz. Ben boşa düşmedim. Evvel deyirdiniz bir tane sıva olsun. Yerde bir kona demedin. Şimdi bura, buranın kona edeceği. He. Buna demişim. Sulak sesini. Bunu çekeceğim boyuta koyulacaktın. Daha yere kafe alındı yoksa mindeş madde bir. Sen ben neye güvenirim ben? O için yemek pişirirsen ki böyle yarış çıkıyor. Diyelim burasına bir örne şey kurular. Böyle onunla diyelim hemen kazanalım. Bak böylesine kurular onu böylesine de giriyor. Ama olmaz ama koysan o da yoldan koyarsın. He. Yok gaz burada çekme bakalım. Yemek pişirirsen ki böyle yarış çıkıyor. Bir dünya da falan. Hem sen neden, hem sen neden pişirmişsen. Hem sen burada pişirmemsen yemeğe. Ben çöpte de pişirmişim, kurma bir burada, laşak da pişiririm. Erş, kurma meselesini özür dileşe deyip değersin değil. Kemal bir tane kapı meselesini deyip sen yedin bir şey var. Eğer onun kıymeti az mı eriyirse, ben onu o ahir şarttan gözümü götürerim. Yani gözü adıma götürerim işte. Ben kulma hala sakın. Sen ne? Zakon da kuna yatan olmuş. Heylesin ya. Ha. Bu bir örnek vurursun. Yani divara kavurur. Yemek pişen yeri diyelim. Bir kersenin yemek pişen yeri diyelim. Yemek pişen yeri. Yaş, aydın oldu falan. Aydın oldu. Evet, bu kapıyı da normalde kapıdım. Onu düzelteceğim. Geçelim. Bunu bir eğitim edelim. Bildiğimde tutardı söhbet, tutardı. Bu arvak vardı. Aydın oldu, atam, anam. Cabra oldu. He, o arvak vardı. Bildim. Bu kapını düzelteceğim. Bunu harangı. Bunu harangı. Bunu harangı. Bunu harangı. Bunu harangı. Eşti sen. Bunu koytunla kıran. Gel bura, bura bak. Bunu heçliğine dolduran bana. Bir kere, bu görünür. Bana bak. Gedir. Bu kapıdan iki tane kapı mı haradansa ucuz var? Pazara zəng eləmişəm, görürsən? Bu haran Quran qapısıdır. Bazardan. İndi onu çıxar da bolas. Yox, yox, çıxartmayacaq. Bunlar iki tane kapı. Hayda falan, imkan ver də, maniya falan. Söz danışırıq. Başa da bir şey var. Qoy sözümü deyim, mən çıxım gedmişim ucum dadı. Bunu zəng eləmişəm pazara. İki tane belə kolta pax kapı bolu. Gətirək orasını burasını düzəldək bu axı. Yox, plastik qoymaq olmaz ora. Gerek onda su şey olur. Sersiben sök isə. Qoyma ola plastik. Hədir sersiben sök plastik qoysun. Bazar mazar gələcək, eləyəcək. Ay ona kraska, ona mraska elə hazırını gətsin qoysun. 180 170 manat pul eləyər. Hə. Çıxsın, getsin, rahat olsun. Tembol da mətbəxtdir. Qəşəng. Rahat da olsun. Nə tərsiz. Hə. Hə, oldu. Manyakalı, dediyinizə qadınam eləyəcəm. O mətbəxin ki kafeyə deyəcəm. Bildim, sən 21 dənə etki birliyinə deyirsiniz. Deyən kim bildi, elgin. Bunları birden hele bu mətbəxdən o qabı yuran gerek ki bari. Çünkü mağır diyor. Harancı göstərim abi sana. Hep kuran edin bir daha. Bir tane çıksa ki koyacak. Bir tane izah edin. Et seçen maşılda konuşma. Hara hara diyor. Bir tane çıksa ki ya bura. Kap harda yollayacaksın oradan göndersin de. Şehde bırak. Değil de. Eşe. Mebel almasak da dolar onlardan Allah'a kurban olur. Sen hele buranı boydan boya. Ben kalın kurayım da. Buradan buranı boydan boya yere mətbəx yere. Yaş. Yine de 5 günde dünyada Allah'a durma. Belki de bunların kalbi masajı Allah bize ruzumu da verecek. Sen mitlağını vur. Yaş. Kuhna meybede belki bir yakşı bir insan dedi ki yakşı bir insan dedi ki git o analara yani, 1000 manat harcı var. Ne bir ucuz var bir şey yani. Yok da neyliye kahverin bırak. He. Çünkü kahve birinci vurulmalıdır. Olanı da laf yakışır da. Allah canınızı sağlayın. Evet. Allah evet. Kapını söylemeyin. Kapını söylesin problem olacak. Onun altı polzat da vurulmayıp. Çelik, eğer bu şeyle kolun tapım, getir kolun da işe. Belki marifa edin gelsin, ölçsün bir tane kapısı. Geçen gün o da o. Eyle bak üstünde.
üstündə. Lakin, baxsın, sən onu təhlükəsən o vəziyyətdə. Hə. Marifələr gəlsin, baxsın, hazır mülərcəsin gəlsin. Hala olursun biz. İki dənə qolunuzu da başa gəlir. Yerə bir üçünmüş bir, hə. Yerə də hündürlüyü də yoxdur. Yerə hündürlüyü də yoxdur, şey, yəni ucuz bir boyu. Çərçivəsi var da çərçivə düzətməyəcək. Saat yoxdur. Bunlar yaxşıdır mı? Hə, bunlar yaxşıdır. Da yani Allah canınızı sağ eləsin. Mətbəx mebeldə Allah'a qurban olum. Hər şey Allah'ın əlindədir. Biz heç kim. Sizin sayənizdə. Biz burada çox şey deyə bilərik, amma Allah bizi bu darvazadan çıxmamışdan qabaq qaytarar geri ki, get qismətini yetirdim o analara. İnşallah. Allah qurban olum Allah'a. Allah köməyinizə çatsın. Elə sizin sayənizdə. Bu bizə kömək edənlərin sayəsində düzələr. Məncə düzəldərlər, eləyərlər. Kömək, hamısı eləyər kömək. Səbirli olun, səbirli olun. Eşsən, hər şeyin axırını gözləyin. Siz biraz səbirsizlik edirsiniz. Gözləyin. Qarabatın suyu, müşkünə qalar, bazar olsun. Mən də buradan böyük ailəmi salamlayıram. Allah hər birinin canını sağ eləsin. Bizə çox dəstək oldular. Günəm də 120 manat pul gəlib. Allah canını sağ eləsin. Onlar özlərini bol edəsin. Var olsunlar. Təşəkkür edirəm. Yazacaq da o pulunuzun üstünə. Sakin olun. Allah səni var edəsin həmin. Başsın Allah. Sizin anlatarsan dədə. Sağ ol, yaşayın. Bəlkə et, sağ ol. Qurbanəlim deyir ki, hörmətli izlədilər. Dünənlərim, o gündən çəkilişə baxır. Qurbanəlim deyir ki, Maniyyə xalanın məhləsindəki göyərti var sizin məhləsindəki göyərti. 1 milyon rus pulu çıxardar. 1 milyon. Buna baxın, hörmətli izlədilər. Bu, neçə satasız bunu? 6 qəpik. Ay Allah. Bunu and olsun Allah'a, Qurana and olsun. Yəni, Rusiyada yaşayanlar yazır ki, bax, bunu bax, şəxsən bunu, bax, bu əlimdəki dəstəni. Heç olmasa, bizim pulla heç olmasa. Şəmkirlər alır da, ne tökürlər kəndə? 1 manat. Şəmkirlər gəlib. Şəmkirlər 100 kəpik gəlib alırlar, amma 100 alır üçün. 6 qəpik nədə? Bu cür göyər. O qədər də yoxdur. İndi 6 qəpik kətçi yazıq bunu satır. Heç olmasa indi deyək ki, kətçi bunu 6 qəpiyə satır. Başa düşdü. Heç olmasa bunu 10 qəpiyə kətçidən al, 20-yə də sən sat şəhərliyə də. Heç olmasa 50 bay. Bu nədir? 5 qəpiyə götürür, zalbəkimdə 6 qəpiyə hörmət edir. Bu Bakı dəstəsidir də. Hə, bax. Ay, qabaqda Ruslanın yadına gəlməz. Hörmətli izləyicilər. Bax, qabaqda, bax belə, bax 3 də 4 dənə eləyirdi ki, bax. Bax beləsinə vururdu. Bu tərtər çişnişi heç yerdə bitmir də. Şəmkir toxumudur. Maşallah, şəmkirlər. Kənd təsərrüfatını şəmkirçilər kimi. Qəşəng 6 qəpik 100 dənəsi. Hə? Qabaq yığındı. Elə məndə. Yığmasam olmaz. Heç nə əhmisiz. Çöllə dolanır. Amma xala bir iş də var da qadana. Qabaqçı dəstəyə baxanda bu belə onun yarısıdır da. 6 qəpik də puldur belə. Yox, dəstədə onun yarısıdır axı. Yarısından da elə azdır. Onda elə baha götürəndə. Ha qabaq mən mən də yığırdım da mama. Mamamla bərabər yığırdım, özü də mənim əlim yekə olur. Uşaqlıqdan əlim yekə olubdu. Hesabını gör ki, yığırdım mamam deyirdi, yox balacadır. Yığırdım, əlim tutduqca təzədən verirdim, üstünə mamam davas verirdi. Belə deyəsə bir nizamiyə. Bir nizamiyə. Yox, 6 qəpik dəstəyə baxanda yaxşıdır. Günə bir 300 dənə yığa bilirsən, 400 dənə. Kubası var ama. Böyük yok. Ama olsa adam var ki, minin de yığır. Yürüyün, uçak görürüm ben bağlayayım. Enlare, ay enlare, sen baba ne kadar göğü yığabilir? Eşdimi gibi de min tane yığır. Bana da minin de yığır. Min tane yığır. 60 maaş bile elli. Onda yok. Hadi yarıya 60 maaş. Böyle savaşmasın. Ah,
Adam pəncərələr bir standartdır deyim. Patagoniki standarda gətirir, kəsirir. Hadi bakalım. Bu saat 1'di. Hayır, nene. Niye hayır olmasın? Hayır, demir. Demir işleyirik. Demir, demir. Tut görüm, tut sen Allah. Her şeye karışma, değil mi? Her şeye karışma. Danışanda da izleyiciler diyecek, danışırlar. Ne yenirsən sən, ha, kim avah yedi, nətər yedi, Allah sağ olsun. Sənə xəbər var, Ayda xala buranın qalanı rozusudur. Ayda xala burada nə hadisələr başlayır, onu birbaşa mətbuata çatdırır. Ayda xala yorur, ey. Nə görsən, hamısını çatdır mətbuata. Nə var deyinə? Fikir verir, Ayda xala, Ruslan, səndən kameraman olmayıb olmayacaqdır. Sən ki o Ayda xalanın o qaş gözünü... Tutmadın. Sen de kameraman olmadı. Ha? Anı var ya, o gördün o. Ma bakıp kaşın gözünün nefes edilir. Beşine dalaşır. Beşine dalaşır. Sevgi yok bu. Yenere bu işi tamamlayak. Ca az kalır. Ya bot bot de. Yıkı sıçk edeceğim Allah'a. Burada yamaz işler. Bir de sabır kalmıyor. Allah'ın dostu. Hadi kalın. Kalk babam da. İş danış buram elidir ayıp. Özünü bu kovasın anlık danış. Anlık danış. Kışı mı gibi danış? Şahsa boşka. İşte ben de telefondan danışırım. Bir az kaldı da vaktin az kalıp. Heşse. Vaktin az kalıp. 2040'da bir onun yolu. 2040'a kadar. Ondan sonra gitsin ne iş görürsün. Bir de minnet var. Bir de köküm. Al bunu yerine. Elcim. Metreni ver, onu da öbürsün de olsun kanka. Gel bari, gel bari. Kıymetini verirler ha Elcim. Sen için ustan Elcim, kıymetini verirler. Ya Allah'ım da sana geçti. Yine bir şey, aynı eliyem bilmem ki, dur ayna işleyeyim. Dur, koca arabatı, elimden bir çerçeği işte çıkar diye, şey diye, bir başa işlem. Başa salım olmuş ya, aynen dur da sana anlattı. İşte benimle şerit işliysem aynen geçtiler. Neyse bu işimizi göreyim. Yakşıdır. Burada da bırakın Patagoniki'yi. İşte bunu da koyduk abi. Bunu da şey. Al sonra sen al sana. Gitti. İşte bunlar da oraya altlara alınır. Gidecek, bir maktara alsınlar. Duvara vurdun kuruyacak, niye öyle koydun? Ara koydun, şu anlıkta olsun, erkek edildi. Ha, ne var, haber edildi. Birini de kese bilmeler. Yemek sonra derdim, bir lokma ye sonra. Söylendiğim, ben de bir tane marifemden danışırım. Ha, danış, danış, koyalım bir gün. Ben söylendiğim, içti içti Sağ ol Sevinç, Allah seni var eləsin. Gözəl də kompot da demiş göndərmiş ki. Çox gözəl, yeməyin də əla. Alo. Gətmisiniz yeməyə. Alo. Hə, nə lazımdır? Marifəm, salam, nətərsən? Nə var, nə yox? Mənim el tonudur. Hə, tonu. Əmi, bizim bir dənə, bizə bir dənə qadasını alım. Qapı lazımdır təcili olaraq. Hə, onu gəlib elə bir canım sağ qurban. Köçəri kəndindədir. Çərçivəsiz adı var ya, hər şey çərçivəsiz adı. Qapı elə bir hazır evin üstündədir. Burası özü çürüyüb, təzəsini qoymaq istəyirik. Dedim onu gəlib qadan alın, bir dənə ölçüsünü götürüb bir gün, iki gün ərzində. Köçəri kəndində, köçərli. Köçərli, köçərli. Yəni biz... Elə ya, rahat gedirdiniz, asfaltın qırağıdır. Kəndə girəsən əmi, priyezdən ki aşırsan, kəndə gəlirsən 1 kilometr. Ay,
asfalt yoldu. Düz kəndin ortasına gəlsən, çayxananın yanı 4 yol deyilən ərazi var. Mən elə görəsən ki, yol 4 yoldur. Sağa, sola, bir də düzünə. Elə gələ bilsən, bu gün gəl ona öş qadanam. Gör nəyə qədər yeri xərci. Bir dənə sadə qapı, yəni bahalı qapı yox, sadə. Bir dənə sadə qapı. Sən gəl gətir. Hə, gəl qadanalım, gəl. Maziyə vur qabaçıdan. Deyəcəm uşaqlar qabana çıxacaq. Elə düz yolun qırağındadır. Trasın. Hə, qadan alaram. Yaxşı amca, yaxşı. Oldu. Da, bax qapımızı da zəng elədik, əziz dostlar. Allahın izni ilə. Hey gün qaqa. Sizdən nuş olsun. Rafiq. Sağ ol. Şərə iki patlet pisik. Yo, yo, nuş olsun. Pisikdir getsin. Bəh, çək. Deyim, şunu. Sinan durun yan süfrəyə. Yox, mən yeməyəm. Olanlar baxınlardır. Xəri yoxum. Ha, ayda, bir də manyaq alır. Sən dedim, uludun yoxdur, boşqabın yoxdur, çəngəlin. Mən hər əsindən altı-altı almaq istəyirəm. Çəngəniz deyib, bax, belə dənə dəyişdirir. Çayındır, hə, dəyişdirir. Belə dənə. Aydın oldu, aydın oldu. Topşum alacağım çəngəl. Bulut qaşığımız yoxdur, bir dənə bulut qaşığı var. Yaxşı, aydın oldu. Çəngəl alacağım, qaşıq alacağım, kasa alacağam. Da indən sonra qonağımız olacaq, da xala, mayna xala. Qonaq indən sonra olacaq. Sən indən sonra... Boşqağımız belə var, ana. Hərəsi bir rəkdir, nə bilim çatlayıb, qırılır, qırılır, qırılır. Adam tanır, ona görə də yev qonşudan almışam. Belarusiyadan qardaşa dua elə, pulunu göndər. Allah canın sağ eləsin, Allah bin dəfə əvəzin versin, bax o bizə elədiyini. Nə bizə nə köməkliyi eləyibsə, Allah min dəfə əvəzin versin. Gəlin görək, Allah köməklə çatsın, Allah sağ canına qazancın yesin. Təşəkkür edirəm, Rafiq. Tamaşaçılarla görüşdünüz sən. Tuz gətirin. Allah hamısının canına sağ olsun. Təşəkkür edirəm. Sağ olun, hörmətli izləyicilər. Gedirik biz inşallah ikinci çəkilişimizi çəkməyə bu günləri. Həyatımızdə heyvan kəsəcəyik. Hələ dəqiq bilmirəm, qurban niyyətinə kəsəcəyik, yoxsa başqa niyyətinə. Çünki qardaşımız 2 gün bundan qabaq pulun göndərib, bildirib ki, özümüzə vurub deyəcəm. Yəni bu gün üçün, ayın 5-idir də bu gün. 5-idir bu gün, 4-dür. 5-i. Mənim saadım bir gün geldi, ona görə düzəldə bilmirəm, başım çıxma, düzəldə bilmirəm. Hə. İnşallah ikinci çəkilişdə səsləndirəcək. Hə? Çəkilişlə deyək, biz də ürək sözümüzü yoxsa çəkilişdə. Görün, onu ne deyim misin? Bizi də gör də, 200 manat da bizə ver. Çəkilişdən verək, iş qutarırıcaq. Patolog gedib, pol gedib, padagoyunlərində qoyuruq. Uzaq var ki, 4 gün əzədən bundan otomobilinin axadır, polin zadın yoluna yığışsınlar. Bundan veşim ayna darfı batan, mən yorulmuşam. Sən Allah bura gəl, Ayda xala, bura gəl. Sizə qırmışım. Gəl buraya Ayda xala, yaxın gəl. Bax, görsən. Bir otana boynalaq, polin yoluna. Her gün, mən and içmişam, bu evdə sağ pul verməyəm. Qoy sağ pulu Ayda xala versin. Ay, sən Allah özüm verir. Ayda xala. Ay, canım ki, gedir, biz şey qismət olacaq, sonra deyəcəm Ayda xala verir. Verim, Ayda xala bilmirsən, özü güdür ki, pul alaq. İmkan vermir də yaşamağa. Buradan birinin əvvəldə pul verir. Hə, yazıram Ruslana, sağa yazmayacağım. Çünki Nihadın evindən qarışacaq. Nihadın evindən sağa nə qədər verəcəyimiz qalıb? 400 manat. Yazım ora. Nihadın evində ümumi nə qədər olub deyirik, çörətdə yersi bir deyə girdiyini gedək. 5057 manat idi. 57 dedim heç, 5000-in 400 manatı qalıb. Hə. Yazım o 210 üstünə qutarsın ora. Nihatdan yaz, ev yox, oradan yaz. Hə, Nihatdan yaz. Hə, Nihatdan, buradan hələ yazma, Nihatdan yaz. Əvsiyyədə da nəyə yazırım, 200 manat qalır sənə. Hə, əvsiyyədə, 4800 manat. Hə, verilir. Bax, bura qədər, hörmətli izləyicilər, bura qədər Nihadın evindən 4800 manat Elgün ustaya zəhmət haqqı verdi. 200 manat, Nihadın evindən 200 manat verəcəyimiz qaldı Elgün ustaya. Hələ bura dəymir. Burada indi nətər olacaq, Allah bilir inşallah. Salamat qalın, nuş olsun. İnşallah manyakala ət götürəcəm sizə, Ruslan yadında olsun. Manyakala dilə ət. Sabah onun ziyarını, Əfsana bazı pişsin, getir bizə. Yox, getirəcəm, burada özünüz pişirin. Qoy Əfsana bazı qəşək pişirin. Yox, kartofu zadlayıram, ziyarını pişirin. Yine bəkəyə pişimə, bəkəyə. Mən gəl, sən götürədəm evdə Allah. Yox, özüm getirəcəm, ayıb olun, söhbət. Hə, sabahlarım ciyər qorusun kartofuna. Hə, hə, hə. Yaxşı. Elə, o bir dəfə pişirmişdi, ciyər axşamı pişirin. Hə, elə pişirin, oldu. Doldu, salamat qalın, sizə də ət payı götürəcəm. İki dəqiqə.
Haydi, qal qaşıq deyir sizə alacağam. Səhər alasan onu, yoxsam sonra alasan. Sabah alacağam. Deyirəm indi ona denən ki, bax indi mən dedim o olanı dedim. Dedim bircə dənə bulud qaşığımız var. Çəngəldir hərəsi bir rəngdən, nə bilim də. Qaşıqdır hərəsi bir dənə, nə bilim. Odan var. Haydi xala, mən onu bilirəm də. Mən artıq artı üçdə. Evet, yaş verəm nə lazımdır. 6-6 dəst olur. Ha, dəyərsən ki, niyə bu şey demədin? Alacağam, haydi xala, bax 6 dənə kasa. Diqqətin məndə olsun. Ürəyinə baxmaya, bax bir dənə mənə bax, Elşən Mustafaya bax. Bax. 6 dənə kasa, 6 dənə soğuz boşqabı, 6 dənə salat boşqabı, 6 dənə aş boşqabı, 6 stəkan nərvəki, 2 dənə bulud, 2 dənə bulud. Bulud qaşığımız var. Alacağım da onları da, bulud qaşığı da alacağım, bəs salam. Elə pul həmin onu görə görməyədir. Hə də indi hə, nə gəlir? 34 üstəgə 9, 43 manat pulunuz var məndə. Elman qardaşın göndərdi pulu da onu üstə qatacaq. Sağ olsun, var olsun. Oldu, bak görürsün, ustaların əziyyət çəkir. Qapında 2 dənə qonağını qoymağa qabın qaşığın yoxdur. Yoxdur, qonşudan gətirmişim. Amma vaxtında bu olmalı idi. Mənim. Yox, ayda xala, mənim. Danışığımız çətindir, danışığımız. Ay, Samaya xala var, Samaya xala təh yaşayır. Bilsən qadanam, çörək qalan. Kaç yaşınlar var? Görürsün o sən qalıyım. Mənim bacım ancaq özünə çıxır. Özüm vəziyyəti Yusufa mən demişdim ki, nə? Alın, ayda xala, nəysə. Sandığa basın, al gətir. Salamat qalın, salamat qalın, özünüzə yaxşı. Sağ olun, var olun.